Mən bir nömrəli ən qabaqda gedən döyüşçüyəm. Bir bıçaqla girsən mənə bəs edir. Əmrə tabi oldun, getməlisən ora. Ölsən də getməlisən, qalsan da. Çox qorxulu bir əməliyyat idi. 27 metr məsafəli erməninin aramız var idi. Mən 11 yerdən yaralandım. Zabiti ürəyindən, əskəri diz qapağından vur. 7 kilometrə vaxt olub bir əskər posta dayanıb. Qarın altından almanı götürüb yiyirdik biz Laçında. Rus hərbisindən bizim heç bir şeyimiz yox idi. Ordumuz boş idi, əl boş idi. Gecələr də olsa, gündüzlər də olsa orada olan maşınları talan edib, yığırdıq bir yerə, aparırdıq zərbə bölgəsinə. Yəni bir gecənin içində 29 texnikanı Rus ordusundan oğurlayıb Azərbaycan ordusuna gətirən oğlan heç bir vaxt qorxaq ola bilməz, mənə belə gəlir. Meydanda olmuş insan, yəqin ki, hərbidən də problemi olmaz da. Yəni ora can atan, müharibə deyil, təsəvvür edin, Rus ordusunun BTR, BMP-si, tankı üstümüzə gəlir, amma biz yoldan çəkilmirik. Şəhid vermək labüddür. Yəni müharibə labüddür, bu olmalıdır. İstər belə, istər belə. Bizim yiyəmiz yox idi. Döyüşən oğlanlar, ürəkli oğlanlar, bilirsiniz nə qədər idi? Ordu az idi. İnsanlar Bakının özündə gecə saat 2-də çörək ostiresinə dururdu. Biz belə rahatçılığı görmədik. Səhra pekarinisi düzəlirdi, çörək bişirilən yer. Oradan bizə çörək gəlirdi. Hansı vəziyyətdə gəlirdi? Yaş gəlirdi, quru gəlirdi, lap qurumuş gəlirdi. Yəni 12 gündən biz az qalmışıq. Biz ömür boyu deməmişik ki, biz azıq. Çünki qarın altından almanı götürüb yiyirdik biz Laçında. Amma həmən adamıq biz. Heç kimə də əyilmədik. Əyilməkdə fikrimiz yoxdur. Mən özüm fəhlə işləyirəm. Kiməsə niyə əyilməliyəm? Niyə? Siz neçənci ildə xidmətə başladınız? Azərbaycanda. Bəli. Azərbaycanda başladım mən 91-ci ildə. Könüllü olaraq? Könüllü olaraq, bəli. Sovet ordusundan gəldim. Getdim könüllü. Oradan çıxartdılar bura, oradan, yəni, bilirsiniz, var can atan, var canın qutaran. Bunlar fərqli bir şeydir. Azərbaycanın ilk hərbi hissəsi yarandı, 701. Onun da böyük bir mənası var. Çünki Məmməd əmin Rəsulzadənin vaxtında 701 gün Azərbaycan Cumhuriyyəti olub. Bunun çox böyük bir mənası var və bu böyük bir tarixdir. 92-ci ildə Laçında oktyabrın 3-ü yaralanmışam mən. Həmən günü də biz Telegülləni götürdük. Oradan ora qalır 1 kilometr yarım Laçına. Mən 11 yerdən yaralandım. General Qorxmaz Qarayev var da, Müdafiə Naziri müavini idi, indi təqaüdə çıxdı. O dedi ki, uşağı götür get, bu əməliyyat olmalıdır. Yəni, onu açıqlamağa yeri yoxdur. Dedim, yox, orada neçə nəfər getsə, hamısı ölməlidir. 5 nəfər də getsə, 10 nəfər də getsə, 1 nəfər də getsə. Bir oldu, mən tək girdim. Dedim, mənə uşaq lazım deyil. Yox, getmə, eləncə yox, qoymuram. Dedim, yox, mən gedəcəm. Demək, Hosaz kəndinə düşdüm. Hosaz dağı bir uzunsov bir dağdır. Gorus dağının ətəyində. Demək, oradan baş tərəfi də Laçına baxan tərəf, qayalıqdır. Qaya ilə düşdüm, girdim kəndə. O kəndə tək girmişəm mən, birinci dəfə. Bizə əskər verdilər, yeni əskərlər, atışı zəif, yəni strategiyanı bilməyən, taktikası olmayan zəif əskərlər bizim aşağı rotu ilə ortadan biz atışırıq, Qorxmaz Qarayevin özü atışır, əməliyyat gedir, döyüşürük.
Elə oldu ki, bizim alt hissi ilə bizim sivyazımız kəsildi. Qorxmaz Qarayev qayıtdı ki, bu mütləq ortaya girilməlidir. 10 nəfər, 6 nəfər girilməlidir. Çox, belə götürək də, çox qorxulu bir əməliyyat idi. Dedim, yox, ora mən tək gedəcəm. Ölsəm də tək öləcəm. Amma mən işarəmi verəcəm. Çünki yuxarı hissədən Laçın polisi, təsəvvür edin, saqqal burada, qrajdanski formada Laçın polisi. Bunlar da yəqin ki, səhv salıb onu vurmalıdır, bizim əskərlər. Mütləq bunlara xəbərdarlıq olunmalıdır ki, bir-birinə döyüşməsinlər. Bizə yalnız irəli lazımdır. Getdim, 11 yerdən yaralandım. 27 metr məsafəli erməninin aramız var idi. Məni götürmək istəyirdilər. Fakt mənim dalımcan gəlirlər. Qara bretkadayam, bu fakt deyəcək ki, bu spesnadır da, bu gəlir, tək gəlirsə, bunu mütləq götürüb zalog aparmaq lazımdır, yaralıyam. Nə ayaqlarım işləyir, nə qollarım işləyir. Elə oldu, Gəncədən Viçislav var idi. Anası Nimes idi, atası Azərbaycanlı. O pakırvat elədi, Vahidlə Şahid. Məni bunlar çıxartdı oradan. Yəni sürüyə-sürüyə çıxartdı, amma Vüqar Ağamaliyev avtomatla onları ancaq aralaşdırırdı ki, məni götürməsinlər. Onlar istəyir ki, siz götürsün. O mən mütləq getməliydim. Bu da mümkün olmadı. Yaralandım, məcbur idim. Çünki öz uşaqlarımız hamısı qırılacaqdı. Bir-birinə atışıb, istər Laçın polisi, istər bizim əskərlər qırılacaqdı. Onun qarşısını bir dənə mənim yaralanmağım aldı. Məni gətirdilər, Sonasar kəndi var. Orada ayaqlarımı buradan şalvarı kəsdilər, çıxartdılar, bütün qanın içində idi. Uşaqlar gedib, Qorxmaz Qarayev demişdi ki, Natiqin 2 qışları da kəsilib. Yəni elə görünürdü. Yəni təzə gəlmiş uşaq, 3 ayın əskəri. Məni gətirdilər Ələt hospitalına. Bütün mənim də qohum əqrəbəm Ələtdədir. Mənim əslən Şamaxlıyam. Yəni Qarabağ görməmişəm, bir şey eləməmişəm. İnsan nə qədər yatar. Elə ayağımı atdıqcan, dedim, yox, bura ilə qutardıq. Çıxdım hospitaldan, yenə. Amma ayağım sarıldı. Ayağım sarıldı, getdim Mişni kəndinə. Laçının Mişni kəndinə. Hospitaldan çıxmış adam. Burada da belə götürək də öz başına gəlmiş əskərlərlə qayıtdım ora. Çaydan keçmək lazımdır. Uşaqlar kürəyində keçdi məni. Yəni ayaqlarını soyundular, qardakı dizdəndir. Məni keçdilər, keçdim, gəldim. İçəri girəndə uzun bir, belə götürək də, ştab kimi idi, amma zabit heyəti, hamısı orada yatırdı. Mən o 10 metr, 11 metr olan stoldan, o başından üstümə tullandı Qorxmaz Qarayev. Sən niyə gəldin, hələ sən xəstəsən? Dedim, heç nə yoxdur məndə. Amma xəbəri yox idi ki, qışlarım mənim sarıqda gəlmişəm. Faktiki qan axır. Yəni, birində şlanq var, oradan çiş gəlir bu qısımdan. Sərbəst gəlirəm, bildirmirəm, ağrıyıram, ağrımıram. Bunun demək, biraz ayıb gəlirdi onda. Siz o vəziyyətdə niyə getdiniz ki? Məsələn, siz ora aparan nə idi, nə? Belə götürək, yox, bir də marağın deyim də, qardaşımı vururlar orada. Sən yaralı da olsun, yanarsan orada. Bu döyüşənlərin hamısı mənim qardaşımdır. İndiki pokoleniya mənim evlatlarımdır. Biz orada 7 ay blokada şəklində qaldıq. 7 ay bir yerdə. Kəşfiyyatçı olmuşsunuz. Bəli. Getdiyiniz kəşfiyyat əməliyyatlarından danışa bilərsiniz. Kəşfiyyat bilirsiniz necədir? Hamı deyir ki, kəşfiyyat dincəlir. Kəşfiyyat, yəni də orada batalyonlarda söhbətlər olur. Kəşfiyyat dincəlir. Amma kəşfiyyatın
99% ölümünü o, məsələn, səngərdə duran əskər bilmir. Gecə saat 4-də deyək ki, biz olmalıyıq Laçının, belə götürək də, erməninin arxasında yox ha, bir xeylaq qabaqda. Əmrə tabi oldun, getməlisən ora. Ölsən də getməlisən, qalsan da. Bizdə məsələn 3 qız var idi. Aliyə Bəxtiyar idi. Qəzənfər, hamısının ləqəbləri. Qəzənfər Xanımzər idi, Qəqənindəki Kəmalə. 12 nəfər. Əməliyyata gedir. Qız az qalır özün sipər eləsin sənə qarşı. Məndən də ürəklidir. Yəni, qorxu deyilən şey bu insanlarda yoxdur. Hər bir əməliyyatda, mən o əməliyyatda olmamışam, məsələn, Xanımzər Həsənova. Bulud onları məsələn saxlayıb. Bulud gəlib, bulud üzr istəyirəm, duman gəlib, ermənilər bunların qarşısından keçib, bunları görməyib. Halbuki silah, belə götürək, heç bir sursat yoxdur, qutarıb əllərində. Giriblər qayanın arasına, onları elə qutarıb. Yəni, bunu Allah Taala qutarıb bunu. Özləri gizlənsə də, nəfəsdən də tapmaq olar insanı. Amma Allah Taala qutarıb onları. Diversiyon raziyeta deyilən bir şey var. Diversiya, yəni təxribatçı kəşfiyyat. Sən orada təxribat törətməlisən ki, onların başı ora qarşısın ki, buradan girəsən. Silahın yerə qoyan insana əl vurmamışıq, heç bir vaxt. Heç bir vaxt, əsir də götürmüşük. Özün asıb, əsir özün asıb, biz ona güldən ağa, yeməyini də özümüzdən yaxşı vermişik. Amma özü asıb da deyib ki, yox, mən elə öləcəm də, bunlar mənim başımı kəsəcək, neyəcək? Psixoloji cəhətdən pozulub özünü asıb. Amma biz həyatı boyu onu incitməmişik. Bəs onlar bizi necə incidirdi? Nə işgəncə verirdi? Yox, demək, yox. Faşizm var da, faşizm. Yəni, Nimesin faşizi o başqa şeydir. Amma bunlarda qətiyyən başqa bir şeydir. Sarvan'da da heç bir oldu, onu adda yadımdan çıxır. Mən üçün şəhərdə böyümüşəm, o qədər adları yadımda qalmır. Onun əlinin içində Azərbaycan bayrağını yandırıblar. Deyib tüpür ora, deyib yox. Onu da əlinin içində yandırıblar, əsir düşəndə. Biri var ki, əsir gedəsən. Mən məsələn 11 yerdən yaralandım. Barmağıma üyüsüyü qoymuşdum kitelin içinə, efadini. Daha şpilkanı da düzəltmişdim ki, məni aparanda dartım partlasın. Yəni, mən o qədər güclü adam deyirəm ki, əsir düşəm. Ona ürək lazımdır, güc lazımdır. Mən elə bir güclü adam deyirəm. Mən ölməyi onu tərziyə bilərəm ki, Çem gedib onların əlinə əsir düşəm. O mümkün olan şeydir. Qolsuz necə döyüşürdünüz siz? Heç mənim qolum üstündə də olanda ilk dəfə deyərəm ki, Azərbaycanda təkəlli avtomat disiyatka vuran mən olmuşum. Təkəldən avtomat tutub atırdınız? Bəli. Adinosu ilə elə bir pistolet atırsan, mən atırdım onu. Bu qolsuz vəziyyətdə neçə il döyüşdünüz? Nə qədər müddət döyüşdünüz? 93-dən 95 min mayına. Hənifəyev İbrahim, əmi ləqəbli, yəni bütün naziri bilirdi o əmi ləqəbli. Rəhmətə gedib, Allah rəhmət eləsin, oğlub sahəsində döyüş bölgəsindədir, Zəngilandadır. Allah hamısını şınavand eləsin, kömək olsun. Elə oldu, biz Seyidlər kəndinə girdik. Bu, mən yaralanmamışdım qabaq. Bizi bələdçi Seyidlər kəndinə apardı. Yuxarıdan Tiqik 1, Tiqik 2 kəndi var. Ermənilər oradan bizi başladı minamyotla vurmağa. Siz təsəvvür edin ki, bizdə 2 dənə minamyot var idi. O, əmi rəhmətli
orada bunu heç kim eləməz də. Bombardировkanın altında bizdə optik şüşə də yox idi ha. Ki ölçəsən ki, haranı vurmaq lazımdır. Rezba hesabı onu o bombardировkanın altında 120 milimetrovka minamyotu qurdu, başladı abratmaları vurmağa. Və bütün batalyon onun hesabına oradan çıxdı. Yoxsa bizi məhv edirdilər. Bu hesablanmış idi, nə idi, onu da biz bilə bilmədik. Deyirdi ki, zabiti ürəyindən əskəri diz qapağından vur. Diz qapağından vurdunsa 4 nəfər onu zorla aparır. Demək, nə edir? Qüvvə azalır. Qarşındakı qüvvə azalır. Bu taktikaları sırf olaraq dərs kimi başa salır. Hənifəyev İbrahim Xambaloğlu, əmi ləqəbli. Əməliyyatlara girirsən. Yanında bir nəfər şəhid olursa, onun fikri ilə yaşayırsan. Və yaxud birinin başı gedir, çənəsi üstündə qalırsa, onun fikri ilə yaşayırsan. Bugün desələr ki, Azərbaycansın 2 oğlun, bir özün ölməlisən, biz hazırıq. Qolunuz necə oldu, belə oldu? Hansı əməliyyatda oldu ki, qolunuzu itirdiniz? Əməliyyat. Sondan danışmaq istəmirəm, sözüm açıq. Gəl onu saxlayaq. Danışaq. Niyə görə deyirəm? Bilirsiniz, qala da bilərdi, qalmaya da bilərdi. Hədə istəmirəm ondan danışım. Yəni danışmayaq deyəndə pis olursunuz, yoxsa ümumiyyətlə niyə görə danışmayaq ki? Nə bilim, bu kifayət eləyər mənə belə gəlir, ümumi. Yaralanırsan, qoldu kəsilir, o təbii olan şeydir də. Ən böyük paxıllığım həyatda kim milyonərdir ona paxıllıq eləmərəm, kimin varı dövləti var paxıllıq eləmərəm, bir dənə paxıllığım var. O da mən niyə şəhid olmadım? İlham Əliyev bütün müsəlman dövlətinin sonuncu sərkərdəsinin heykəlinin qarşısında mən Səmədov Natiq Ağalaroğlu Fəxri Karaoğlu'dayam. 3 saat yox ha, bir illə dayanaram 3 saat. Yəni tədricən dəyişərəm, amma onunla fəxrlə dayanaram. Elə bir ki, Qarabağda yenidən döyüşmüşəm və o Allah Taala o arzunu mənə yetirib. Və Azərbaycanın ən böyük qızıl açarı İlham Əliyevin əlində mənə belə ki, Polad Həkimovdur və onun kimi döyüşən oğlanlar. Hal-hazırda nə işlə məşğulsunuz? Dəmir çeşidləyirəm. Metal qəbulunda fəaliyyət işləyirəm. Halbuki olmaz mənə, həqiqətən olmaz. Sağ olsunlar, o da baş leytenantdır, keçmiş zabitdir. Çox qabiliyyətli müdiriyyətim var. Surxay adında, qardaşı Pərviz. Belə götürək də kimsə deyəndə ki, Natiq zəif işləyir, niyə gəlir bura? Var elə insanlar. Amma o deyir ki, Surxay deyir ki, Natiq 27 il bundan qabaq işləyib qutarıb. O elə bura